Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. ABŞ-ın Azərbaycandakı keçmiş səfiri Richard Kozlariç ötən gün Moskvada imzalanmış Rusiya və Azərbaycan arasındakı müttəfiqlik haqqında bəyannaməni şərh edib. Turan İnformasiya Agentliyinə müsahibə verən keçmiş səfir bu sənədi suverenliyin təhvil verilməsi adlandırıb. Kozlariç ehtimal edir ki, Rusiyanın daim hərbi iştirakı və Azərbaycanın üçüncü ölkə ABŞ və təşkilatlarla, yəni NATO ilə münasibətlərindən veto hüququ qoyacaq. Kozlariç əlavə edib ki, Əliyevin Moskvaya səfəri Putinin Şərqi Ukraynanın separatçı regionlarının müstəqilliyini tanımasından cəmi bir neçə saat sonra baş tutub. Bu adım Avropa ölkələrinin Azərbaycana mühüm alternativ qaz təchizatı kimi baxdıqları vaxtda baş verib. Kozlariç bəyannamənin qəbul olunma tarixi ilə bağlı sualın cavabında deyib ki, Putinə müttəfiqlər lazımdır və Əliyev onu məyus etməyəcək. Keçmiş səfir diqqəti ona yönəldib ki, Əliyev bəyannaməni güya Azərbaycanda rəngli inqilabların planlaşdırılmasına görə ölkədə Soros, Qərb və Nidə seriya hücumlarından sonra imzalayıb. Kozlariç deyib ki, Əliyev ABŞ-ın onu demokratiya məsələləri ilə bağlı Bidenin sammitinə dəvət etməməsinə görə məyus olub. Azərbaycan Prezidenti tərəfindən nəf edildikdən 5 il sonra Rusiyalı və İsrailli bloger Aleksandr Lapşin yenidən Qarabağa səfər edib. Bu barədə erməni mediası məlumat yayıb. Lapşin YouTube kanalında Qarabağı gəzməsi ilə bağlı video reportaj yayıb. Reportajın əvvəlində Lapşin səfərə necə hazırlaşmasından danışıb. O, xüsusilə qeyd edib ki, 44 günlük müharibədən sonra Azərbaycanın nəzarətinə keçən Qarabağ ərazilərinə səfər etməkdən ötürü Bakının tələb etdiyi kimi icazə almaq üçün güya Azərbaycan Xarici İşlər Nazirliyinə və şəxsən Prezidentə 2 dəfə məktub yazıb, lakin ona heç bir cavab verilməyib. Təhlükəsizlik səbəbindən Ermənistandan Azərbaycana və Qarabağa daxil olan yolun bəzi yerlərini Lapşin maska ilə iri gün eynəkləri taxmaqla keçib. O qeyd edib ki, marşrutun bu hissələrində Azərbaycan sərhədçiləri dayanıb və onlar Qarabağa keçənləri diqqətlə izləyirlər. Blogerin sözlərinə görə azərbaycanlılar bu günə kimi Lapşinin Qarabağa ilk səfərinə və verdiyi açıqlamalara görə bağışlamayıblar. Ona görə də o, ehtiyat tədbiri olaraq üzünü mümkün qədər örtmək qərarına gəlib. Lapşin eyni şəkildə Qarabağda Azərbaycan ordusu ilə təmas xəttində yerləşən həmin hissələrdən də keçib. Bloger reportajında Qarabağın müxtəlif yaşayış məntəqələrini və görməli yerlərini göstərib. Xatırladaq ki, Azərbaycan Xarici İşlər Nazirliyinin qara siyahısında olan Lapşin Laçın rayon mərkəzində də avtomobildən düşərək sərbəst şəkildə çəkiliş aparıb. Baxmayaraq ki, Rusiya hərbiçiləri Azərbaycanın nəinki jurnalistlərinə, heç hərbiçilərinə də Laçın şəhərində avtomobili saxlayıb düşməyə icazə vermir. Hətta telefonla çəkiliş etmək belə qadağandır. Lapşin Azərbaycan Respublikasının Xocavənd şəhərinə səfər edib, Amaras Manastır kompleksi və Əsgəran qalasında da çəkilişlər aparıb. Xatırladaq ki, Lapşin Azərbaycan hakimiyyətinin tələbi ilə 2016-cı il dekabrın 15-də Minskdə həbs edilmiş və 7 fevral 2017-ci ildə Azərbaycan hakimiyyətindən icazə almadan Qarabağa səfər etdiyi üçün Bakıya ekstradisiya edilmişdi. Bakı məhkəməsi Lapşını Azərbaycan Respublikasının dövlət sərhədi haqda və pasportlar haqda qanunların müddəalarını pozmaqda təqsirli bilərək 3 il müddətini azadlıqdan məhrum etmişdi. 11 sentyabr 2017-ci il tarixində Azərbaycan Prezidenti əfv sərəncamı imzalayıb və bundan sonra Lapşin İsrailə uçaq bilmişdi.
Mövqeylərimiz yenidən atəşə tutulub. Azərbaycan Müdafiə Nazirliyindən verilən məlumata görə Azərbaycan ordusunun Füzuli rayonunun yuxarı Veysəli kəndi istiqamətində yerləşən mövqeyləri fevralın 23 saat 10.05-də Rusiya sülhməramlıların müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstələrinin üzvləri tərəfindən heç bir səbəb olmadan fasilələrlə atıcı silahlardan atəşə tutulub. Azərbaycan ordusunun bölmələri tərəfindən cavab tədbirləri görülüb. Axtafa rayonunun həbsdə vəfat edən sabiq icra başçısı Nizaməddin Quliyevin cinayət işi üzrə verilən apellyasiya şikayətinə baxılıb və məhkəmədə qərar qəbul edilib. Gəncə Apellyasiya Məhkəməsinin hakimi Quliyev barəsində cinayət işinə bəraət verəcək əsaslar olmadan xitam verib və onun əmlakının üzərinə qoyulan həbslər götürülüb. Nizaməddin Quliyevlə həbs olunmuş onun müavini Ramiz Tatarov barəsində də məhkəmə hökm çıxarıb. Qərar əsasən Ramiz Tatarov vəzifə saxtakarlığı maddəsi üzrə bəraət alıb, eyni zamanda onun da əmlaklarının bir qisminin üzərində olan həbs götürülüb. Bununla yanaşı Tatarovun cəzası 3 ay azaldılıb. Beləliklə, onun üzərində qəti olaraq 8 il 3 ay müddətində həbs saxlanılıb. Xatırladaq ki, Gəncə Ağır Cinayətlər Məhkəməsi sabiq icra başçısı Nizaməddin Quliyevə 9 il, Ramiz Tatarova isə 8 il 6 ay azadlıqdan məhrum etmək cəzası vermişdi. Ukrayna Prezidenti Vladimir Zelenski ehtiyatda olan hərbiçilərin orduya çağırılması haqda fərman imzalayıb. Ukrayna Silahlı Qüvvələrinin Baş Qərargahının yaydığı məlumata görə, artıq Ukraynada ehtiyatda olan hərbiçilərin hərbi xidmətə çağırılmasına başlayıb. Xidmətə çağırılan şəxslər zabitlər, siravi əsgərlər və serjant heyətidir. Çağırış fevralın 23-dən başlayıb və maksimum xidmət müddəti 1 il təşkil edir. Bu arada Ukrayna Milli Təhlükəsizlik və Müdafiə Şurası Donetsk və Luqansk vilayətləri istisna olmaqla Ukraynanın bütün ərazisində fövqəladə vəziyyətin tətbiqi barədə qərar qəbul edib. Qərar Ali Radada təsdiqlənəndən sonra güvəyə minəcək. Şimal axını 2 qaz kəmərinin sertifikatlaşdırılması dayandırılıb. Bu barədə Almanya kansleri Olaf Scholz Berlində çıxışı zamanı məlumat verib. O, eyni zamanda Rusiya-Ukrayna münasibətlərinə toxunub və deyib ki, Rusiya prezidenti Vladimir Putin bütün Ukraynanı işğal etmək üçün bəhanə axtara bilər. Daha sonra kansler əlavə edib ki, Ukrayna prezidenti Zelenski ölkəsinin Rusiyanın təxribatlarına tab gətirdiyinə görə dərin hörmətə layiqdir. Scholz eyni zamanda Moskva Ukraynanın şərqindəki separatçı regionların müstəqilliyini dəstəkləmək qərarının dünyadan dəstək görmədiyini deyib. Belə ki, Almanya və digər ölkələr BMT Təhlükəsizlik Şurasında bunu açıq şəkildə bəyan ediblər. Putinin Ukraynadakı separatçı rejimi müstəqil dövlət kimi tanımasından sonra Rusiya milyarderləri bir gündə 8 milyard dollar itirib. Belə ki, Putinin Ukraynadakı separatçı rejimi müstəqil dövlət kimi tanımasından dərhal sonra Rusiyanın 3 milyarderi Likol şirkətinin sahibi Vahid Ələkbərov 946 milyon dollar, Novatekanın sahibləri Leonid Mikhelson 927 milyon dollar, Gennady Timchenko isə 906 milyon dollar itirib. Azərbaycanda COVID-19 əleyhinə AstraZeneca peyvəndinin istifadəsi dayandırılıb. Bu barədə Azərbaycan Gigiyena və Epidemiologiya Mərkəzinin İmmunoprofilaktika şöbəsinin əməkdaşı Əlcəfər Cəfərov məlumat verib. Xatırladaq ki, indiyədək Azərbaycana 453.600 doza AstraZeneca vaksini gətirilib. Və sonda fevralın 24-nə gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti tutqun olacaq. Bəzi yerlərdə arabir duman, səhər isə çiskin olacaq. Cənub qərb küləyi əsəcək. Abşeron yarımadasında gecə 5-8, gündüz 9-13, Bakıda gecə 6-8, gündüz 11-13 dərəcə isti olacaq. Atmosfer təzyiqi 767 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 80-90% olacaq. Azərbaycan rayonlarında da əsasən yağmursuz hava gözlənir. Gecə və səhər duman olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 2-7, gündüz 14-19 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə şaxta, gündüz 5-10 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.